Aprel ayının 27-si əvvəlcə günün birinci yarısında Bakıda cənub-qərb şəhərinin əsməsi gözlənilir. Lakin aprel ayının 27-si artıq günün ikinci yarısı axşam saatlarına doğru isə Bakı, Abşeron, Sumqayıt ərazisində və Bakının ətraf qəsəbələrində arabir güclənən şimal xəzri küləklərin əsməsi gözlənilir. Bu proses aprel ayının 27-sindən 28-sinə keçən gecə artıq şimal küləyinin Bakıda bir qədər də güclənməsi nəticəsində müəyyən ərazilərdə bəzi fəsadların yaranması ehtimalları da var. Aprel ayının 27-sindən 28-sinə keçən gecə küləyin tam olaraq güclənməsi gözlənilir. Bu da bəzi ərazilərdə fırtına xarakterli proseslərə səbəb ola bilər. Yəni küləklərin güclənməsi nəticəsində fəsadların yaranması ehtimalları da var. Aprel ayının artıq 28-ci səhər saatlarında isə bu prosesin bir qədər zəifləməsi gözlənilir. Ümumilikdə aprel ayının 28-ci gün ərzində də başda küləklərin davam etməsi ehtimalı var. Aprel ayının 28-ci axşama doğru artıq şimal küləkləri zəifləyəcək. Bakı, Abşeron, Sumqayıt ərazisində küləklərin ən güclü saatları aprel ayının 27-sindən 28-sinə keçən gecə saatlarında olacaq. Aprel ayının 27-sindən 28-sinə keçən gecə saatlarında Bakıda küləyin sürətinin ani maksimal sürətinin saatda 100 km qədər güclənməsi ehtimalı var. Davamlı küləklərin sürəti isə saatda 55-70 km qədər güclənməsi gözlənilir ki, bu da artıq narıncı xəbərdarlığa uyğun olan bir külək xəbərdarlıqlarının yanlanmasına səbəb olacaq. Bu proses nəticəsində müəyyən ya da tikililərin dağılması ehtimalı var. Bəzi ağacların, zəif ağacların qırılması ehtimalları da var ki, bu prosesləri nəzərə alaraq küləkli saatlarda, xüsusən də aprel ayının 27-sindən 28-sinə keçən gecə saatlarında Bakı, Abşeron, Sumqayıt ərazisində və Bakının ətraf qəsəbələrində çöldə olarkən küləkli saatlarda bir qədər qorunmaq vacib sayıla bilər. Bu barədə yenilənmiş məlumatların təlləri kanalda yayımlanacaq. Yağıntılı hava şəraiti aprel ayının 27-si və 28-sində əsasən Böyük Qafqazın şimal-şərqi olan Quba, Qusar, Xasmaz, Şabran, Xızı, Siyəzən, Dağlıq Şirvanda, eyni zamanda Naxçıvanın dağlıq rayonları olan Şahbuzda, Ordubad ərazilərində və Kiçik Qafqazın Daşkəsən, Gəribə, Kərbəzər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilən və Yardımlı Leş, Aslanın Dağ kəndlərində aprel ayının 27-si və 28-sindəki yağıntıların intensiv olması ehtimalı var. Yüksək dağlıq kəndlərdə bu proses qarla müşahidə ediləcək. Lakin dəniz səviyyəsindən artıq 1600 metrdən yüksəklik yelkən ərazilərdə bu proses sulu qar və qara keçsə də bir qədər düzən ərazilərdə bu proses yağışla və intensiv yağışla müşahidə ediləcək. Artıq aprel ayının 27-si və 28-ci gün ərzində bu yağıntılı hava şəraiti davam etsə də aprel ayının 29-unda yağıntıların tədricən fasiləsi gözlənilir. Lakin may ayının ilk günlərində yenidən Böyük Qafqaz ərazisində və Kiçik Qafqaz ərazisində hava şəraitinin kəskin dəyişilməsi ehtimalları var. Bu proses nəticəsində sululuğun bir xeyli artması gözlənilir. Aprel ayının 29 axşamı doğru Naxçıvan ərazisində və Kiçik Qafqaz ərazisində, Xankəndi, Kərbəzər ərazisində yenidən qısa müddətli yağış yağması, yüksək dağlıq ərazilərdə qar yağması ehtimalı var. Aprel ayının 30-cu gündüz saatlarında hava nisbətən sabit keçir, lakin yüksək dağlıq ərazilərdə yenə də buludluğun artması ehtimalları var. Bu riski də nəzərə almaq lazımdır. Dağlıq ərazilərdə səyahət edənlər bunu nəzərə almalıdırlar ki, ümumilikdə aprel ayının sonu və may ayının ilk günlərində hava şəraitinin tez-tez dəyişilməsi gözləniləndir. Çünki isti hava dalğaları ilə soyuq havanın Qafqaz ərazisində tez-tez yer dəyişməsi gözlənilir ki, bu da anidən hava şəraitinin dəyişilməsi ilə nəticələnəcək. Artıq may ayının, xüsusilə də may ayının biri axşama doğru əvvəlcə Azərbaycanın şimal və qərb rayonları ərazisinə doğru Gürcüstan ərazisindən güclü lokal xarakterli topa yağış buludlarının daxil olması gözlənilir. Nəticədə Gəncə, Qazax ərazisində Böyük Qafqazın Balakan, Zaqatala, Şəki, Qax, Oğuz, Qəbələ, İsmayılı, Şamaxı, Xızı, Quba, Qusar, Xasmaz, Şabran, Dağlıq Şirvanda, Kiçik Qafqazın Daşkəsən, Gəribə, Kərbəzər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilən və Naxçıvanın Sədərək, Ordubad, Şahbuz, Şərq ərazilərində və mərkəzi alanın xüsusilə də Gəncə ərazisinin yaxın əraziləri olan Mingəçevirdə, Yevlax, Kürdəmir ərazisində, eyni zamanda Ucarda və Zərdabda da hava şəraitinin kəskin dəyişilməsi ehtimalı var. May ayının 1-i axşama doğru bu proses başlayacaq. May ayının artıq 2-sinə keçən gecə isə bu prosesin bir qədər də intensivləşməsi ehtimalı var. Bu da lokal leysan xarakterli yağışlarla bərabər lokal dolu proseslərə də səbəb ola bilər.
Eyni zamanda çayların sululuğun bir qədər də artması nəticəsində çay yataqlarına yaxın olan ərazilərdə sel, daşqın, su basmanın təkrarlanması ehtimalı var. Mayın 2-si gündüz saatlarında yenidən Naxçıvan arasında və Kiçik Qafqazda, eyni zamanda Böyük Qafqaz arasında hava şəraitinin yenidən dəyişilməsi, havada buludun artması gözlənilir. Ümumilikdə Avropanın bir sıra aparıcı hava təhlil mərkəzləri eyni siqnalı verir ki, həqiqətən də aprel ayının son günlərində və may ayının birinci həftəsi ərzində Şərqi Avropada, Qərbi Rusiyada, Qafqazın şimalında, Qafqazın cənubu Azərbaycan arasında hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Çünki Qərbi Rusiyada böyük bir, geniş əraziləri əhatə etməsi gözlənən bir ekstratropik tipli siklon sisteminin gətirdiyi soyuq hava ilə isti hava dalğaları, yəni subtropik tipli hava ilə soyuq havanın toqquşması nəticəsində bu sistemin əsas bir qolu da Şimali Qafqazdan və Cənubi Qafqazdan keçəcəyi nəticədə Azərbaycan arasında da aprel ayının sonu və may ayının ilk günlərində, may ayının birinci həftəsi ərzində Azərbaycan arasında da hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Bu proses Bakı-Abşeron-Sumqayıt ərazisində tez-tez cənub-qərb şölələri ilə şimal-qərb şölələrinin bir-birlərini əvəz etməsindən nəticələnir. Yəni şölələrin tez-tez güclənməsi gözlənilir. Gilavat şölələri ilə Xəzər şölələri başda tez-tez güclənəcək aprel ayının sonu və may ayının birinci həftəsində. Bu proses Azərbaycanın Böyük Qafqaz arasında, Gəncə Qazaxda, Kiçik Qafqazda, Naxçıvanda, Cəlilabad, Astrada və mərkəzi Aran rayonlarında isə havada buludluğun tez artması ilə müşahidə olunacaq. Nəticədə arabir yağıntılar gözlənilir. Bu yağıntıların ən intensiv prosesləri isə Böyük Qafqazda, Kiçik Qafqazda, Gəncə Qazaxda, Naxçıvan arasında və Cəlilabad, Astrada ərazilərində gözlənilir. Nəticədə çaylardakı sululuğun daha da artması ehtimalları var. Bu da çay yataqlarına yaxın olan ərazilərdə su basma hadisələrinin artmasına səbəb ola bilər. Bu barədə yenilənmiş məlumatların təhlilləri kanalda yayımlanacaq. Bugünlük bu qədər. Növbəti günlərdə atmosfer proseslərində gözlənilən ən son dəyişikliklər haqqında kanalda yenilənmiş məlumatların təhlilləri yayımlanacaq.